Gününüz nura boyansın mühterem Azeriler. Nihayet sizlerle 2013. yılda yazmaya başladığım ve 23 bölümünü artık yazarak sona tamama getirdiğim Azeriler poemasının sonuncu bölümlerinin təqdimatında görüşürüm. Belə ki, bu dəfə qərar almışam ki, sizlərə Azərilər poemasının 22-ci və 23-cü bölümlərini təqdim edeyim. Məlumat üçün bildirim ki, mən bu poemanı yazarkən Azəri tarixini 6032-dən yuxarı şanlı keçmişimizi obyektiv surətdə əks etdirməyi qarşıma məqsəd qoymuşam. Elə ona görə də poemanı yazarkən fakt və məlumat qaynağı olaraq Azərin İtiraz Sərt Millətsevərlər Birliyinin sədri İbrahim Azəri bəyin Tarixə Baxış və Tarix Laboratoriyası kitablarından eləcə də Qədim Çinin Si'a və Yan mənbələrindən, o cümlədən Qədim Vatikanın arxivlərindəki məxəzlərdən faydalanmışam. Odur ki, indicə haqqında söhbət açdığım bölümləri təqdim edərək yazdığım 23 bölümə beləliklə yekun vururam. Lakin onu deyim ki, möhtərəm Azərilər, hörmətli izləyicilər, mən poemanın digər bölümləri üzərində də işimi davam etdirirəm. Və onlar da hazır olandan sonra sizlərə təqdim edəcəm. İndi nə dərəcədə mən məqsədimə nail ola bilmişəmsə, bunu siz poemanın yəni ki, bax, bu bölümlərini də dinləyərkən, ümumiyyətlə yəqin ki, digər bölümlərini də dinləmişsiniz. Yəni, bunlara əsasən müəyyən nəticələr çıxaracaqsınız. Əlbəttə, gəldiyiniz qənaətlər, fikirlər, rəylər bizim üçün maraqlıdır. Odur ki, onları ANSMD televiziyasının YouTube səhifəsində yaza bilərsiniz. Beləliklə, Azərilər poeması 22-ci bölüm Nadir Şahın Nadirliyi və Dövlətinin Aqibəti 1708-ci ilədək verdi bəhrəsini siyasi əmək Mövcud oldu Səfəvilər dövləti İntizamı möhkəm, mövqeyi qəti Təqvimə bu tarix düşəndən bəri Başladı ölkədə böhran günləri. Əfqan tayfaları üsyan etdilər. Müdhiş tufan kimi tüqyan etdilər. 1722-ci il. Artıq İsfahandan uçmuş Əbabil. Tərk edib paytaxtı vurmur cəhcəhin. Hər yer viranədir. Qarğası min-min. Üsyançı əfqanlar tutub paytaxtı, laxladıb böhranlar, tacı taxtı. İkinci təhmasib itirib başın, şübhəsiz yeri var, qorxu təlaşın. Cah Rusiya, cahdakı Osmanlı, göz dikir vətənə əlləri qanlı. Sahilin, Xəzərin ənzəliyə dək, Zəbd edib Rusiya, saxlayıbdır bərk, hətta bir addım da çəkilmir geri həmin ərazidən Rusun əskəri. Qovmağa yox gücü heç təhmasibin, yetişmir köməyə nə məzhəb, nə din. Baş kəsir, uddurur vətənə qanlar, əliyə tərəfdar şiyə əfqanlar. Ölkəyə düşməndir sünni Osmanlı, vədinə nadürüst, əhdi nöqsanlı. Əfsus, təhmasibin qalmadı yolu, atıldı sazişə imzası olu. Ta ənzəliyədək Xəzər sahili, oldu Rusun mülkü, hər qarış mili. Osmanlı hökm etdi qərbi İranda. Günəş, qürub etdi Azəri anda. Cənubi Qafqaza düşmədi ziya.
düştü Türk zulmüne Zagafgaziye. Namert çakal kimi hemin zamanlar ne şüste cumurdu Türkler, Afganlar. Sefevi Nadir Han dözmedi buna, son koydu böhranın mevcutluğuna. Hem Türkçe, Afgana gösterdi yerin, mehvetti ordusun, kırdı eskerin. 1736. yıl, sarayda Nadir Şah eyledi mensin. Özü Azeriydi, tayfası Efşar. Onun ayrıca bir salnamesi var. Doğumu 1688. Bu dünyaya Horasan'dan saldıyız. Darül Viladeti, Dereköz kendi. Gözel mənimsədi döyüşü, fendi. O bir nümunəydi kişiyə, mərdə, ləşkərlər dağıtdı, oldu sərkərdə. Bax, 1732. yıl, Nadirin ömrünə daha bir dəlil. İkinci Təhmasib devrildi taxtdan, Nadir qəyyum oldu həminki vaxtdan. Az yaşlı Abbası elan etdi şah, ancaq əllərinə vermədi silah. Dövləti adından özü yönəltdi, sahəsini, məkanını genəltdi. Rəsmi şah olduğu ilk gündən bəri şərqin hər yerindən gəldi xəbəri. Ondan soraq verdi qədim Hindistan, tutanda dehlini həmin Nadir xan. 1739. yıl, dövlət daha üstün, daha da təkmin. Artıq onunküdür Dehli şəhəri, şərqin göz oxşayan parlaq gövhəri. Uzanır sərhədlər Əfqanistana, tarix bu faktları bilər mi dana? Fəqət ötdü illər keçdikcə ömür, söndü həyat odu, oldu bir kömür. Gəldi 1747. yıl, həyat ocağında vardı təkcə kül. Nadirə namərdlər suyu qəsd etdi, ölümü vətəni yaman kövrətdi. Bu ağır itkiyə dözmədi asan, onun ana yurdu, doğmaq orasan. Yağışa qərq oldu, xabuşan, xoşab, buludlar kədərə gətirmədi ta. Səsləndi dillərdə Nadirin ismi, torpağın altında sussa da cismi. Dövlət parçalandı, xanlıq yarandı, kimi Rusa, kimi Farsa arxalandı. Bölündülər Şəki, Şirvan, Qarabağ, bu ayrılıq vətənimə çəkdi dağ, irs ağacım ayrı düşdü kökündən, calaqlandı, bəs hansını deyim mən, zamanın axarı olmadı rəvan, ağır əsarətə düşdü İrəvan, onu Osmanlılar qumara qoydu, Erməni büsbütün taladı, soydu, həm də ağlar günə qaldı Naxçıvan. Düşmənlər ona da tutdular divan. Bu yandan Osmanlı, bir yandan da Fars, çaqqallıq etdilər özlərinə xas. Azərilər poeması 23-cü bölüm. Məkanından aralı vətən, yaralı vətən. Mənhus 1813-cü il, aldı vətən mülkü natamam şəkil. İkiyə bölündü, bir oldu dərdi, getdikcə azaldı qoçağı mərdi. Cənnət Qarabağın Gülüstan kəndi, siyasətin notlarına kökləndi. Gah ruslar, gah farslar çaldı havanı.
saziş ile kurtardılar davanı. Adı da Gülistan müqaviləsi. Her bendinde batırdı vətənin səsi, nöqtəsi, vergülü qoyuldu qanla. Cənub vidalaşdı Azərbaycanla. Şəki, Şirvan, Gəncə, Qarabağ, Quba oldu Rusiyaya tabi bir oba. Dastanı elimizden aldı Rus, qamarlayıb tərkibinə saldı Rus. Zəbd edildi Bakı talışanlığı, azaldı xanların hökmranlığı. Onlara da hakim oldu Rus çarı, yalnız özü verdi əmri, qərarı. Şərqi Gürcüstan da çıxmışdı əldən, alındı ixtiyar tamam təməldən. Ağası onun da Rusya oldu. Odlar diyarının baharı soldu. Həmin hadisədən ötdü 15 il. Siyasət yenə də dinib açdı dil. Türkmənçay kəndində Təbrizə yaxın gəldi zəmanədən tarixi axın. Söndü sitarəsi məğlub fasların, fəqət üzü güldü qalib rusların. Belə gətirdi ki, dövranın işi yenə imzalandı bir sülhsaz işi. Ad oldu Türkmənçay müqaviləsi, biz həmin sənəddən bunu biləsi. Həm Naxçıvan, həm İrəvan diyarı verdi Rusiyaya haqq ixtiyarı. Ordubad dairəsi də daxil, aldı xortumuna nəhəng sarı fil. Ölkədə hökm etdi çar idarəsi, rüşvət, sovqat oldu işin çarəsi. Yerli feodallar asınlaşdılar, xalqa zülm etdilər, həddi aşdılar. Bəzən ara sıra üsyanlar oldu. Vətən işgəncədən bezdi, yoruldu. Gəldi 1917-ci il. Artıq Rus sərdarı, həminki deyil. Lenin devrərək Çar Nikolayı, əlinə keçirdi bütün sarayı. Silahlı dəstəyə baş bolşevik dedi. Çar Rusiyasının başını yedi. Yarattı yerində Sovet dövləti, heç kəsə o aman vermədi qəti. 1918-ci il, bu dəfə menşeviklər çaldı təbil. Başlandı vətəndaş müharibəsi, yenə asayişin boğuldu səsi. Bakıda Rəsulzadə Məmmədəmin gördü su bulanır. Yaranır zəmin, ərk edib, güvənib Osmanlılara, vurdu vətənimin köksünə yara, vurdu çox məkşirli, siyasi düstur, eldən ayrı düşdü qədim Zəngəzur. Düşmən viran qoydu zəngin Bakını, taladı sərvətin, tutdu hakını, bir oyuncaq Cumhuriyyət adında yaxşı qalıb tariximin yadında. Güclə mövcud oldu 2 ildən az, naziri, məmuru özü yaramaz. Oldu 1920-ci il, kəndli komasında parladı qəndil. Qalib gəldi bolşeviklər yenidən, fəhlə, kəndli, qulluqçular oldu tən. Qızıl ordu Bakıya daxil oldu. Sovetlərin bünövrəsi qoyuldu. Yaradıldı Sovet Azərbaycanı. Kommunistlər zəbd elədi hər yanı. Bəy əlindən mülkiyyəti aldılar. Onu soyub müflis günə qoydular. Fabrik, zavod, kolxoz, savxoz yarandı.
Dindarların şəxsiyyəti arandı. Dindarlığı eylədilər qadağan. Ancaq kamil öyrənildi gün doğan. Şərqə dair çox kitablar yazıldı. Yurdun qədim məkanları qazıldı. Elm, təhsil, mədəniyyət ucaldı. Vətən parlaq zəkalardan gücaldı. Ta ki gəldi 1985, hər bir sahə yavaş-yavaş oldu leş. Kremldə başa keçdi Qarbaçov. Vətən mülkün sandı şikar, sandı ov. Onu hissə hissə xaricə satdı. İnsanlarda narazılıq yarattı. Millət arasına salındı nifaq. Mitinglərdən silkələndi ittifaq. Ermənilər Qarabağa dikdi göz. Qarbaçovsa təcavüzə verdi söz. Xalq toplandı Bakıda, İrəvanda. Milli ehtiraslar qızışdı qanda. Gəldi 1990-cı il. Qanlı yanvar günü, soyuq bir fəsil. Gəldi Sovet tankı Bakıya sarı, ırdı qızıl ordu dinc insanları. Artdı narazılıq, çoxaldı nifrət, düşmənsə vermədi fürsəti əlbət. Başladı işğala o asta-asta, soxuldu vətənə çox usta-usta. Əbülfəz Əliyev adlı bir nəfər, yalandan millətə söz verdi zəfər. Qiyamla dövlətin başına gəldi. Türkün, ingilisin xoşuna gəldi. Hətta dövlət dilin etdi türk dili. Fəqət başa vurdu güclə bir ili. Xalq cəbhəsi firqəsinə ad idi. Siyasəti xalqa tamam yad idi. Məmurları həm bir savad kütbeyin, əskərləri tərk edirdi mövqeyin. Zətən satıb vəzifəyə gəldilər. Alçaqlıqla mənsəbə yüksəldilər. 1992-ci il 8 may Şuşa artıq bizdə deyil. Onu təhvil verib Əbülfəzçilər. Bakıda qışqırıb axıtdılar tər. Qarabağ uğrunda getsə də dava, onlar cəbhə açdı mütəllib ova. Həmin hadisədən keçərkən 10 gün Laçın dağılındı, el oldu üzgün. Vətənin cəbhəsi heç qorunmadı, dirdə səslənsə də xalqımın adı. 1993-cü ildə yerə malik bu tarixi təhlildə, ki aprelində o mənhus ilin Kəlbəcərdə göyə qaldırdı əlin. Onu da düşmənə təslim etdilər, sonrasa Gəncənin üstə getdilər. Yamçı polkovnik Surət adında, yəqin ki, çoxunun yaxşı yadında. Əbülfəzi öz taxtından saldı o. Qoçuluğa, xaosa timsaldı o. Böhranlı vəziyyət olandan bəri tez-tez xatırlandı Sovet rəhbəri. Keçmişki kommunist Heydər Əliyev, o dövlət nəhəngi, o siyasi div, doğma Naxçıvanın rəhbəri idi. Adısa dillərin əzbəri idi. Əbülfəz zəng edib yalvardı ona. İndi siz lazımsız Azərbaycana. Bu ölkəni təhlükədən qurtarın, dərhal yubanmadan Bakıya varın. Götür qoy eylədi, düşündü dərin. Heydər Əbülfəzin bütün sözlərin əvvəl bu dəvətdən imtina etdi. Xalqın tələbi isə
karına yetdi. Bakıya yollandı, rəhbər seçildi. Surətə siyasi üsul biçildi. Dayandı Gəncədə, səngidi qiyam. Böhran da tədricən ram edildi, ram. Ancaq Lənkəranda qalxdı Əlikram. Ölkəmiz yenidən dilxor oldu tam. O ayrıca dövlət qurmaq istədi. Vətənimi qəlbdən vurmaq istədi. Heydər Əliyev isə gördü tədbirin. Siyasi yaradan töküldü irin. Vətənim dirçəldi, sağaldı biraz. Çıxarıldı farsın, soxdu bu pas. Ancaq əl çəkmirdi erməni yenə. Riyakar libası geyib əyninə. Üzdə sülh deyirdi, xəlbətdə dava. Yaman tutqun idi siyasi hava. 23 iyul, alındı Ağdam, söndü Qarabağın ümidində Şam. 18 avqust, Cəbrayıl da getdi, işğalı vətəni çox məyus etdi. 23 avqust, çökdü Füzuli, gözündən qanlı yaş döktü Füzuli. 30 avqust, Qubadlı dalındı, erməninin məhbəsinə salındı. 30 oktyabr, Zəngilan da getdi, düşmənin arzusu yerinə yetdi. Əfsus, dəyişməyib vəziyyət hələ, baxma ki, yenidir zaman, mərhələ. Qalıb məkanından aralı vətən, ağrıyır, sızlıyır yaralı vətən. Siz ey Azərilər, qalxın ayağa, bərk söykənək, millət adlı dayağa.